Nərminin qatili olduğu deyilən İlkin adlı şəxs onun qohumu deyilmiş, yaxınlıqda yaşayan qonşulardan biriymiş. Bu sözləri Tovuz rayonu Dondarquşçu kəndində qətlə yetirilən 10 yaşlı Nərminin əmisi Lətif Quliyev deyib. O deyib ki, hazırda İlkin dindirilir və onun qatil olması haqda dəqiq məlumat yoxdur. Daxişlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşan Zahidov isə Nərmin Quliyevin qatilinin saxlanması haqda yayılan məlumatların doğru olmadığını deyib. Xatırladaq ki, mətbuatda Nərmin Quliyevanın qatilinin onun qohumu 36 yaşlı İlkin adlı şəxs olması və saxlanılması barədə məlumat yayılıb.